Dörd çarxın yeri və zamanı məlumdur. Amma nələr izləyəcəksiniz? Baxın. Monster studiyasında Lamborghini Urus'u dəyişib. Yeni Volvo EX90 təqdim olundu. Biz avtomobili şarja qoyacaq. Növbəti hədiyəni kim götürəcək? Dördçarx avtomobilləri sizə təqdim etməklə yanaşı, həmçinin onlara qulluq vasitələrindən də sizə məlumat verir. Elə məlumatlardan biri də o olsun ki, mühərriyinizin əgər uzun ömürlü olmasını istəyirsinizsə, onda Q8 Oils mühərriyi yağlarından istifadə edin. Q8 Oils məhsulları Belçikada yerləşən və ISO 9001, ISO 9002, QS 9000 üzrə sertifikatlaşdırılmış zavodda mindən artıq çeşiddə istehsal olunur. Məhsullar yalnız Avropadan idxal edilir və API, ASEA, ILSAQ və digər standartların ən yüksək tələblərinə cavab verir. Q8 Oils həmçin aparıcı avtomobil istehsalçılarının rəsmi buraxılışlarına malikdir. Q8 Oils – əsl Avropa keyfiyyəti. Şəxsən mən luxury avtomobillərini seyr edərkən onlara nəyinsə əlavə etməkdən qaçınardım. Amma buna görə maaş alanlar var, necə ki Monster studiyasında Lamborghini Urus'u dəyişiblər. İzləyək. Sürətli və keyfiyyətli. Əsas prinsiplərdən biridir, Mobex-in iş prinsipləri. Beləliklə, əgər siz malınızın vaxtında, zamanında, məkanınıza çatdırılmasını istəyirsinizsə, onda sürətli kargo şirkəti Mobex-dən istifadə edin. Elə bax, bu çəkilişi elədiyimiz vaxtda hal-hazırda yeni Volvo EX90 təqdim olundu. Onu da biz sizə hal-hazırda göstəririk. Thank you.
Bugün mən sizə Q8 mühərrik yağları haqqında qısa məlumat vermək istərdim. 530 Long Life Dexos 2 spesifikasiyasını dəstəkləyir. 229, 31, 51, 52 Mercedes mühərrikləri üçün çox mükəmməl şəkildə istifadə edə bilərsiniz. C3 SAR filtrli mühərrikləri üçün də çox önəmlidir. Yüksək keyfiyyətli baz yağlarından istifadə olunub və hər növ mühərrikdə istifadə edə bilərsiniz. Uyğucu qatqılar çox yüksək keyfiyyətdədir. Hər bir mühərriki təmiz, ideal saxlamaqda qabiliyyətinə məxsusdur. Bir sözlə, Q8 hər markaya uğurlu seçimdir. Sürətli və keyfiyyətli. Əsas prinsiplərdən biridir, Mobex'in iş prinsipləri. Beləliklə, əgər siz malınızın vaxtında, zamanında, məkanınıza çatdırılmasını istəyirsinizsə, onda sürətli kargo şirkəti Mobex'dən istifadə edin. Artıq 3 həftəyə yaxındır ki, sizə Skywell avtomobilləri haqqında məlumat verir. Və bizə gələn suallara əsasən onu başa düşdük ki, bu maşından daha yaxından tanış olmaq istəyirsiniz. Əgər belədirsə, onda başlayaq. Avtomobil xarici görünüşü çox çəkicidir və onu digər modellərlə, digər avtomobillərlə səhv salmaq çox çətin olacaq. Xüsusən də gecə vaxtı bunun görüntüsü tam başqa aləmdir. Avtomobilin texnolog və dizaynləri bu model üzərində yaman işləyiblər. Xüsusən də qeyd olunası ön faralardır. Lazer sistemli faralardır və onlar gecə vaxtı yandıqda bax bu cür görüntüyə sahibdirlər. Onu da qeyd etmək istəyirəm ki, 80 km-ə çatdıqda, yəni avtomobil 80 km-lə hərəkət etdiyi anda onun uzaq vurma işıqları 1 km-ə qədər çatmaqdadır. Gecə vaxtı arxadan əgər kimsə sizin avtomobilinizi görəcəksə, onda bu nə maşındır belə deyə içində sual verə bilər. Onda elə bax bu işıqlar vasitəsilə ona hər şey aydın olacaq. Bu Skywell-dir. Kapotun altında tanış mənzərə. Artıq bir çox avtomobillər son dövrlərdə öz mühərriyini gizlətmək niyyətindədirlər. Burada isə ümumiyyətlə mühərriyi yoxdur. Yəni, bizim alışdığımız mühərriyi yoxdur. Elektrikdir, tam avtomobil elektrikdir və qeyd etmək istəyirəm ki, bir doldurmaya 520 km qət edə bilir bu avtomobil. Xüsusən də onu qeyd etmək lazımdır ki, bu avtomobilin at gücü 204-dür. Hə, indi deyə bilərsiniz ki, nətər mühərriyi yoxdur. Mühərriyisiz avtomobil mümkün deyil. Daxili yanma mühərriyi deyil. Onun əvəzinə elektrik mühərriyidir və orada aşağıda hardasa gizlədir. Onu göstərmək üçün isə sadəcə olaraq bunu sökmək lazımdır. Bu da bizə biraz çətin olacaq. Dəyərli dostlar, bax belə bir şarj aparatı verilir bu avtomobilin üzərində. Deməli, bax buna diqqət yetirin. Hal-hazırda göstərəcəyim şey çox önəmli bir detaldır. Burada gördüyünüz kimi sadə yığmaq üçün, avtomobilin enerjisini sadə yığmaq üçün yuva var və bax belə bir yuva var. Bu nədir? Bu, Avropa standartlarına uyğun olan bir cərəyan yuvasıdır. Qeyd etmək istəyirəm ki, bütün Avropada, Türkiyədə olsun, Azərbaycan özündə belə olsun, fast charge, yəni sürətli yığmaq üçün bax bu standart var. Digər Çin avtomobillərdə, Çində istehsal olunan və Çin üçün istehsal olunan avtomobillərdə bu iki yuva yoxdur. Bu o deməkdir ki, bu avtomobil Avropa standartlarına cavab verməkdədir. Bu da Skywell-ı digər brendlərdən üstün tutur. Həyət evi olsun və yaxud da ki, küçədə hansısa bir restoranda əyləşmişsinizsə, şarja qoymaq istəyirsinizsə avtomobilinizi, bax, bu orijinal vasitədən istifadə edə bilərsiniz. Digər Çin istehsalı avtomobillərdə isə müxtəlif vasitələrdən istifadə olunur ki, bu həm şarjın yığılma vaxtına, həm də ki, bateriyanın ömrünə təsir etməkdədir.
Biz başa düşdük ki, Skywall avtomobili ilə uzaq məsafəni qət etmək olar. Deməli, səyahətə çıxmaq mümkündür. Səyahətə çıxmaq üçün isə bagajımız olmalıdır. Bagajı isə yük bölməsinə qoymalıyıq. Yük bölməsinə gəldikdə 3 cür açılır. Həm pult vasitəsilə, həm buradakı düymə sensor vasitəsilə və həmçində əlinizdə əgər yük varsa, ayağınızla belə bir rəqs edirsiniz, avtomobil açılır və bagaj bölümünə baxırıq. Avtomobilin yük bölümünə siz kifayət qədər yükünüzü boşalda bilərsiniz. Bura hətta uşaq kaleskası da daxil ola bilər. Daha sonra avtomobilin yük bölümünü iki hissəyə bölmək üçün daha yüngül nələrisi qoymaq istəyirsinizsə onun üzərinə qoya bilərsiniz. Və ən əsası təmir seti var burada. Əməlli başlı təmir seti. Bəyək ki, bu şarj aparatı. Deməli, avtomobilin tenti üstündə verilir bu müxtəlif tozdan, yağışdan qorumaq üçün. Bax belə, işıq qaytarıcılı köynəkdir, təhlükəsizlik köynəkdir. Daha sonra burada bu üç bıcaq olmalıdır. Bu üç bıcaqdır və bax bu cür deməli, nasos, danqrat və nasosun da daxilində qeyd edirəm ki, bax belə bir maya var ki, avtomobilinizdə, daha doğrusu təkərinizdə əgər bir nasazlıq olarsa, deşilərsə falan, həmin anda onu doldurarkən həmin deşiyi bunun içindəki maya tutmaqdadır. Bax belə. Avtomobilin nəhayət ki, daxil interyeri ilə tanış olmağın vaxtı gəldi çatdı. Yumuşaq ön panel, bax belə maraqlı taxta işləmələr, qatlarda da həmçinin telefonun şarj olunması üçün burada ayrıca bir yer var. Rahatlıqla hər iki tərəfdən, yəni digər sərnişində telefonunu bura şarja qoya bilər. Qeyd edeyim ki, çox böyük bir monitor. Monitor haqqında birazdan sürəndə sizə məlumat verəcəm. Avtomobilin İçinin, daxilinin genişliyi doğrudan da maraq kəsb edir. Yəni, bunu oturub əyləşib burada görmək mümkündür. Arxada əyləşəndə ən azından iki yumruğa yaxın yer var ki, hal-hazırda mən əyləşmişəm və mənim arxamda əyləşən üçün iki yumruğa yaxın yer var. Artıq avtomobili işə salmağın vaxtı gəldi çatdı. Avtomobili tam işə salınmamış, sükan fırlatma olur, rahat monitor görmək olur. Deməli, işə salınanda səs gəlmir, əvəzində ready, yəni hazırdır işarəsi gəlir. 494 km gedə bilərik. Qeyd edeyim ki, bu avtomobildə alışdığımız sürətlər qutusu yoxdur və ona görə də siqnal mühərriyə dərhal ötürülür, təkərlərə dərhal ötürülür. Bütün avtomobilin gücünü rahat hiss etmək olur. Deməli, o pillələr ki, keçmir, sürətlər qutusunda pillələr keçmir və o gözləmə, o dartma, avtomobilin yerindən o belə tullanması yoxdur. Deməli, dəyərli dostlar, fizikadan, kimyadan o qədər anlayışım yoxdur. Deyilənə görə, bu avtomobildə mühərri rekuperasiya sistemi ilə çalışmaqdadır. Yəni, avtomobili qaza bastıqda o enerjini sərf edir. Avtomobildə ayağınızı qazdan buraxdıqda isə artıq enerjini bərpa etməyə başlayır və bu da kifayət qədər enerjiyə qənaət edir. Deməli, Skywall düymələrdən imtina etmək niyyətindədir ümumiyyətlə, amma bəzi, bax belə, vintaj elementləri qalmaqdadır. Kimsə əgər əllə hiss eləmək istəyirsə, nələr isə, onlar üçün bunlar qalmaqdadır. Əsas hissələr isə buradadır. Climate control, yəni kondisioner olsun, daha sonra sensor özə çox tez işləyir, ha. Deməli, bu bizim avtomobildir. Avtomobilin hər tərəfdən görüşü alınır. Yəni, bu
da eləyərdilər maşın özünü sürərdi. Yəni əgər hal-hazırda məsələn hardasa bir daş var və yaxud da ki nəsə bir şey mi girib təkərin altına, onu görməmək burada mümkün deyil. Yəni fikir verin, təkərin altı belə görsənir qıraqdan hal-hazırda bizim avtomobilimizdir və avtomobil həm durarkən, həm gedərkən bu DVR sistemi çəkməkdədir. Skywalk elektriklə işləyən ilk rəsmi avtomobildir Azərbaycanda. Avropada satılmaqdadır, Türkiyədə ilin brendi seçilib. Bunların hamısı bu avtomobilin keyfiyyətindən bəhs edir. Zəmanəti də var, az deyil. 150 min kilometr və yaxud da ki 5 il. Bateriyaları isə 200 min kilometr və ya 7 ildir. Dördçak avtomobilləri sizə təqdim etməklə yanaşı, həmçin onlara qulluq vasitələrindən də sizə məlumat verir. Elə məlumatlardan biri də o olsun ki, mühərriyinizin əgər uzun ömürlü olmasını istəyirsinizsə, onda Q8 Oils mühərriyi yağlarından istifadə edin. Q8 Oils məhsulları Belçikada yerləşən və ISO 9001, ISO 9002, QS 9000 üzrə sertifikatlaşdırılmış zavodda mindən artıq çeşiddə istehsal olunur. Məhsullar yalnız Avropadan idxal edilir və API, ASEA, ILSAQ və digər standartların ən yüksək tələblərinə cavab verir. Q8 Oils həmçin aparıcı avtomobil istehsalçılarının rəsmi buraxılışlarına malikdir. Q8 Oils – əsl Avropa keyfiyyəti. Növbəti hədiyəni kim götürəcək? Sualı diqqətlə dinləyin. Beləliklə, Türkiyənin ilk avtomobil istehsalı olan TOK hansı mənanı kəsb edir? Diqqət, sualı bir daha təkrar edirəm. Beləliklə, Türkiyənin ilk yerli istehsalı TOK-un mənası nədir? Cavabı bilirsinizsə, onda WhatsApp nömrəmizə yazın və Q8 Oils-dan hədiyənizi qazanın. YouTube, Facebook, Instagram və WhatsAppımız bəlli. Bugün göstərdiyimiz də sizə bəlli oldu. Bugünlük isə bu qədər deyib sağollaşırıq. Sonda özünüzdən və avtomobilinizdən müğayət olun deyirik.